Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son günlər Ermənistan Silahlı Qüvvələrinin məhz Naxçıvanı hədəf seçərək atəşkəsi bu istiqamətdə pozmasının əsas səbəblərindən biri Türkiyəni münaqişəyə cəlb etməkdir. APA TV xəbər verir ki, bunu siyasi şərhçi Əziz Əlibəyli son günlər Naxçıvan istiqamətində atəşkəsin tez-tez pozulmasına münasibət bildirərkən deyib. Türkiyənin müharibəyə cəlb edilməsi ilə yanaşı, eyni zamanda kitiminin Rusiya başda olmaqla Ermənistanın digər hərbi müttəfiqlərinin də bölgəyə cəlb etmək niyyəti güdür. Və faktiki olaraq Paşinyan bu məsələlərdə bir neçə ciddi nüansları əsas götürür. Birinci növbədə Ermənistan cəmiyyətinə göstərmək istəyir ki, uzun illər onlara müttəfiq olan Rusiya artıq onları müdafiə eləmir. İkincisi belə bir zərurəti ortaya qoymağa çalışır ki, mütləq bizim öz müttəfiqlərimiz ya Fransa, ya da ABŞ Qafqaza daxil olmalıdır.